Hər kəsə salam. Ən son xəbərləri izləmək üçün kanala abunə olmağı və bildirişləri aktiv etmək üçün zilə basmağı unutmayın. Xəbərlərdən hamı xəbərdar olsun. Prezident İlham Əliyev Azərbaycan Respublikası vətəndaşlarının 2021-ci il aprelin 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılması və müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması haqqında sərəncam imzalayıb. Sərəncamla hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikası qanununun 12.3-cü və 40.1-ci maddələrinə əsasən və Azərbaycan Respublikasının silahlı qüvvələrini şəxsi heyətlə komplektləşdirmək məqsədi ilə qərar alınır. 1-2003-cü ildə doğulmuş və çağırış gününə dək 18 yaşı tamam olmuş. Habelə 1986-2002-ci illərdə doğulmuş, yaşı 35 edək olan Azərbaycan Respublikasının silahlı qüvvələrində müddətli həqiqi hərbi xidmət keçməmişdir. Müddətli həqiqi hərbi xidmətə çağırışdan möhlət hüququ olmayan və ya müddətli həqiqi hərbi xidmətə çağırışdan azad edilməmişdir. Azərbaycan Respublikası vətəndaşları 2021-ci il aprelin 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılsınlar. 2020-ci il oktyabrın 30-una dək hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikası qanununun 38.1.1-ci maddəsində nəzərdə tutulmuş xidmət müddətini keçmiş. Müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları 2021-ci il aprelin 1-dən 30-una dək ehtiyata buraxılsınlar. 3 Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamın icrası üçün qanunvericilikdə nəzərdə tutulmuş tədbirləri görsün. Ən son xəbərlərdən xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Bizi izlədiyiniz üçün təşəkkürlər.